Saxta pul hazırlayan və onun dövriyyəsi ilə məşğul olan şəxslərə az rast gəlmirik. Saxta əskinaslara diqqət yetirdikdə, bu əsl əskinaslardan heç də fərqlənmir. Hər bir şəxs bütün hallarda diqqətli olmalıdır. Əhali arasında apardığımız sorğu zamanı bəlli oldu ki, heç kim saxta əskinasları tanımır. İndiyə kimi mənə heç saxta pul seçə bilmirəm. Nə görməmişəm doğrusu, nə də hərrəməmişəm, nə əlaqam yoxdur elə bir saxta puldur. Mən saxta pulla valla heç vaxt qarşılaşmamışam, heç onu da sözünüzü heç fərqləndirə bilmirəm. Pulun saxta və ya əsl əskinası olmasını Milli Bankın yerlərdə təşkil etdiyi ekspertiza komissiyalarının yoxlamasından sonra bilmək olar. Kapital Bankın Tovuz filialının baş mühasibi Mehman Məhərəmovun sözlərinə görə, saxta pulu aldanmamaq üçün öncə onu işığa tutaraq vizual görünüşünə, daha sonra isə üzərində olan mühafizə nişanlarına və elementlərinə diqqət yetirmək lazımdır. Saxta pulun fərqləndirməyə ən vacib amili onun vizual görünüşü, vizual səhətinə baxmaqla müəyyən olunur. Onun həqiqi pulun üstündə parıldayan xətt nişanları var. İşığa tutanda onun içində vodyanoy znak işarəsi görükür. Həmin o işarələrlə onun həqiqiliyin saxtalığını müəyyənləmək olar. Bir də əldə saxta pulla həqiqi pulu əldə tutanda onun kağızı şaxlığıyla hiss olunur ki, bu pul həqiqidir və ya saxtadır. Sonda isə qeyd edək ki, əgər saxta əskinasa və ya bunun dövrəsi ilə məşğul olan şəxslərə rast gəlsəniz, dərhal yerli polis orqanlarına müraciət etmək məsləhətdir. Cümşüd Məmmədov, Samir Qarayev, TTV, Tovuz.